Pul dünyanı öz məhvərində fırladır. Uşaqlıqdan bilirdim ki, pul hər şeydir. Mənim rəhmətli anam məktəbdə xadimə idi. Ona görə də uşaqların əksəriyyəti məni yaxına buraxmırdılar. Onların öz qurğu var idi. Amma mən də heç onları priznavat eləmirdim. Amma dünyada ən çox nifrət etdiyim insan görbəgör atam idi. Əclafın biri idi. Hər gün evə sərxoş gəlib, gözümün qabağında anamı döyüb, bundan həzz alırdı. Anam öləndən sonra onun oyuncağı mən oldum. Mən qaçmaq istəyirdim. Bunun üçün isə mənə pul lazım idi. Ona görə işləməyə başladım. Yığdığım pulları zirzəmidə gizlədirdim ki, adam tapmasın. Günün bir günü atam yeni evə sərxoş gəldi. Yaxşı, sonra nə oldu? Heç. Atamla bir yerdə evi külə döndərdim. Qada, mal hazırdır. Bəs zirzəmdəki pullar nə oldu? Pullar? Pullar rus çoğullar idi. Və düşünürəm ki, hələ də ətrafımda çoğullar var. Thank you.
Eşidir am. Dedim axı sizə, bu jurnalistləri rədd eləyin getsin. Gedin başa salın. Deyin ki, istintak gedir. İstintak qutarandan sonra suallarına cavab verəcəyik. Xoş gördük, cənab polkovnik. Ha, Roşan. Xoşa gəlinəsi bir şey yoxdur. Bəs nəyimiz var? Bir ölü var, vəssalam. Heç bir iz, əlamət yoxdur. Canı kimsə görünür, peşəkarmış it oğlu it. Ölən kimdir, əniz? Bəlli olur. Bəllidir. Bizim baş leytinant Anar Talıbov. Necə Anar? Bizim Anar? Hə. Rövşən, bu yasvarişdir. Rəis, bəs bu işi kimə tapşırmısınız? Mən səni yaxşı başa düşürəm, Rövşən. Amma xahiş edirəm, sən də məni başa düş. Mən bu işi sənə tapşıra bilmərəm. Niyə axı, Rəis? Rövşən, mən bilirəm. Dost etkisi ağır olur. Anar sənin dostun idi. Axı, sən özün dərd içindəsən. Tək balanı itirmisən. Bir də ki, mən artıq bu işin icraatın Kaptan Məmmədova tapşırmışam. Xahiş edirəm, bu mənim qərarımdır. Gəl müzakirə eləməyək. Mən sənə bir zabit kimi söz verirəm. Baş leytinant Anar Talıbovun qanı yerdə qalmayacaq. Cani kim olursa olsun, mütləq tapılacaq və lazımi cəzasını alacaq. Mənə inana bilərsən. Bəli. Üzr istəyirəm. İcazə verin, mən ruzə eləyim. Buyur. Apardığımız araşdırma nəticəsində hələm şahid tapa bilməmişik. Necə yəni tapa bilməmişsiniz? Bəs indiyə qədər nə iş görürüz? Qonşuları dindirdim. Bəziləri ümumiyyətlə qapını açmadılar. Kapitan, get bir də hər yeri diqqətlə yoxlab bax. O kamera necə? Yoxlayıb baxmısınız? Yoxlamışım. Orada da işin yoxdur. Kapitan, mən idarədə gözləyəcəm səni. Başdır. Əli boş gəlməzsən. Get. O jurnalistləri də göndərin, getsinlər. Qardaşlar, xahiş edirəm sizdən. İstintak başlayandan sonra məlumat veriləcək. Yanmışam mənə də. Ki, qarası, klienti gözləyirəm. Çıxartdım ya, belə siqaret yandırdım, ləzzətli. Ki, qarası, görürəm ona, arqadan səs gəlir. Döndüm, baxdım, gördüm ona, NX5. Görmüsən də, ləzzətli uçur. Nəysə, bir dənə sağ elədi, bir dənə sol, güldü pavarda, bum, deydi. Deydi, düşdüm belə, gəldim qabağa, gördüm ağa, maşın içindən bir dənə vızırıb şey. Konkret də, mən də vızırıb gündə, bu da vızırıb gündə. Konkret fıskırıq şey idi ama. Mənə qayıtdı, düşdü o zəli. Молодой человек парень. Ха. Он говорит, он ваше идеал. А что мы оба на дитя? Мало вас, спеша! А как смоя, тебя? Айдан? Ха. Айдан, ой, вас спеша, дядя. Сайн мало, азыр, да? Азыр, да. А как смоя, пай мало, тэфил, вей. Бизи тани, э? Кэнди да йолдан мэр дönер аласан. Айда, шум бу, бомба шей. А гет, да? Ola gedirəm də. Balak
Salam elə gəlirəm. Gol ver, gəl! Alın diyanda! Polisin ölümündən nə adiyyət mi? Mən heç nə bilmirəm. Ancaq mal paylayıram. Varıq mən lənət bilmirəm. Bölmədə bilərsən. Çox sağ olun. 3 gündür evdə yoxsan. Dattıdır. Sözlərdən də yenə qaçırsan. Natıbar Allah işimiz çoxdur. 2 saatlıq icazı alıb evə abidə gəlmişəm. İndi nə istəyirsən? Bezmişəm sənin bu işindən. Zeymur? Kano. Sənin başın xarab olub kimlə danışırsın? Obyektimi dağdan itdən. Mən hardan bilim? Mən bura görə sənə haray pul verirəm, paskuda! Mən sənə demişdim o polisə əldiyim. Sən mənə qulaq asmadın. Mən özüm onu çıxartacaqdım sənin yanından. Mənəmə! Gəl bura. Kimdir o? Kimdir o, haradadır? Sən o söz başına sənə əl çək, bilmirəm. Kimdir o və haradadır? Bilmirəm. İşidirsən, vurlar! Mənəmə!
Lala barışağı! Lala barışağı! Lala barışağı! Lala barışağı! Lala Eşidirsən? Lala barışağı! Eşidirsən? Bırak məni! Gara, bırak el, gara, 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 bırak onu! Dokunma məni! Uşağı məni! Yok, yok, yok! Ver, qaytar onu! Gara! Gara! Ağzımı yok! Dedim yok ağzımı! Gara! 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 Şuna olmasın! Şuna olmasın! Qoy uşağı yerə! Söhbət edək, qoy uşağı! İndi danışacaqsın, ha? Əl deyəmə! Gara, qoy uşağı yerə! Qoy uşağı yerə deyirəm sənə! Gara, yaxşı, yaxşı! Yax, yax, yax! Qoy uşağı yerə! Gara! Qoy uşağı yerə, xayş edirəm, qara! Cavit, televizyon xodumdur. Onun adını de mənə. Gəl, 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 xaç edin. Uşaq da işin olmasın, uşaq da işin olmasın. Uşaq edə sayıram. Bir! Gəl! Ki! Yadımı düşmədi adı? Bir dəqiqə, sakitləş. Adın de mənə! Yaxşı, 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 yaxşı. Axşamın kimi mənə vaxtı. Uşaqlardan öyrənəcəm. Bölmədən öyrənəcəm görüm kim, nəçidir. Deyəcəyəm sənə. Xayş edin. Dəşlər xarabdır, qurbanın olun bəy. Hər bir işlər bir yerə yığıb deyirlər gərək hükümətin əleyinə qalmaz. Çaya was going up. Saat 5'e kadar sana vaxtım var. Özünkarı haber versen, senin neslivi kökünü keseceğim. Allah haqqı fır fır fırladı. Hər tərəfə düz adamların qoyub. Çox, çox qanlar töküb bu qəbul olun. Bizim Mürsəlin töyləsindən necə bir aynalı tapıblar. Şilvərə sancıbmış. Bunun üstündə yazdığı günün günorta çağı güllələdi. Bir kətən külfəti qaldı başsız. Teymur. Belə, satqın, xəyanətkar çap ayaqlı. Thank you.
Sonam. Ne var? Niye gelmesin? Dedim, ah, seni görmek istemiyorum. Leyla bana çok ağır gelir. Sadece danışmak istedim. Deyirsən, sən ağır gəlir, hə? Amma mən sənə görə uşağım bitirmişəm. Bu sənin üçün heç nə idi. Sadəcə hər şeyi gözümü bu pulu götürmək lazım idi. Leyla, sən özün bilirsən ki, mən pul tapmışdım. Amma gec oldu. Həkimlər də heç nə eləyə bilmədilər. Sən ancaq özünü fikirləşirsən. Mən öz ailəmin adını batıra bilməzdim. Şərəfimi satıb yaşaya bilməzdim. Sən öz şərəfini qorudun. Nə qazandın? Çıx get burdan. Bir də mən narahat eləmə. Roşan, mənim çox təcili bir işim çıxdı. Seymurla görüşməli oldum. Sənə sonra zəng eləyərəm. Yox, idarədə yox, şəhər içində. Səndən çox vacib işim olacaq. Zəngimi gözlə. Bu nə sir sifətdən, hə? Hə, əməliyyatdaydıq bugün. Hansı əməliyyatda? O... Anarın əməliyyatında. İdarədə bu işi sənlə məndən başqa bilən var idi? Yox. Bu işi mən sənə etibar eləməmişdim. Hə? Eləmişdiniz. Səlliyinə gül, ayağımı, qalq, alçaq. De görüm kimə satırsan biz. Diyəm, nə gəl? Sən satdıqsan, bit olmayıb. Bir dəqiqə baş salınmışsın. Sən mənə satmışsan. Sən Zabit Şərəfini satmışsan. Nə gəl? Ümumi işimizi də satmışsın. Köp ayağımı, satdıqsan, köp ayağımı. Diyəm, bir dəqiqə də! İnsan həyatı bir qutu kibritə bənzəyir. Ona ciddi yanaşmaq gülüncdür. Qeyri ciddiysən, təhlükəlidir. Mənim həyatım sanki dəli yazıcının hekayəsidir. Və mən bu hekayədə bəxti gətirməyən bir qəhrəmanım. Yaratdığım hər bir şey bir anda məhv olub gedir. Elə bil ələyi də su daşıyıram. Daim özümdən soruşuram. Niyə? Nə üçün? Kaş ki, lakin üzümü çevirib arxaya baxanda döngəsiz bir yol görürəm və irəlidə məni nə gözləyir, bilmirəm.
Eşidirəm. Narahat eləmədim ki. Arvadım məndədir. Zarafatın yeri deyil. Kim danışam? Nə zarafat? İnanmırsan qulaq asın. Məni qaçırdı bu. Mən bilmirəm, qaçırdı. Leyla? Məhəbbət, məhəbbət. Onu toxunsam. Yerin dibində də olsa səni axtarıb tapacam. Leyla çox gözəl xanımdır. Mən istəməzdim onun üzünə nəsə olsun. Lazımındır, gəl apar. Hara? Afərin. Bir saatdan sonra köhnə kərpiş zavodunda görüşürük. Çalış tək gələsən. Sağ ol. Olsaydım heç addımımı bıraxmazdım. Elə sənin söhbəti verirdik. Dayan yerində. Axtarmısan? Hə, təmizdir. Bir dənə bunu götürdüm. Leyla, mənə bax. Sən özünü qəhrəman sayırsan? Obyektimi dağıtmışsan, adamlarımı öldürmüşsən. Hesab edirsən ki, belə də olmalıdır. Hə? Burax onu. Sən dəlisən, ya məni dolamısan? Bilirsən, sən məni maraqlandırmısan. Xüsusən də sənin keçmişini öyrənəndən sonra. Halal olsun. Amma bir sualım var. Şərəfinə görə hər şeyi itirəndə nə hiss edirsən? Sən bunu başa düşə bilməzsən. Mən hamını pulla alıram. Amma sən fərqlisən. Ələ gəlməzsən. Hətta deyərdim ki, zəncirdə olan quduz bir köpəksən. Amma yolu var. Səni məhv etmək. Mən çıxan kimi başlayın. Böyük məmnuniyyətlə. Hiç ürəyinə sıxma. Onsuz da birazdan bir yerdə olacaqsınız. Bırax məni! Çəkəl bir! Ölürüm sen! Bırax məni! Sənin tez olma. Səni yavaş-yavaş öldürəcəm. Tapança mənim deyil. Ancaq ülgüc dərini iki yerə ayıranda mən həss alıram. Səhərə kimi səninlə qayıf tutacaq. Tələsmə. Səhərə elə çox qal. Çeviri. Tabancanı. At tabancanı. İt oğlu it. Öyle seni it kimi gebertecek. Aç! Bas!
Her şey yaxşı olacaq. Deməli, hər şeydən xəbərim var. Hə, xəbərim var. Rəşan, oynama mənimlə. Oynama. Oyun çoxdan bitib. Burada olduğumu da heç kəs bilmir. Sən də hər şey üstündəki diktafona yazırsan, hə? Dedim, ax, Seymur, oyun bitib. Mənə ürəyi var. Sən də məni biabır eləyəsən. Rüsva eləyəsən hər yerdə. Seymur, sadəcə danış. Nəyi bilmək istəyirsən? Nəyi? Cəmatı necə şərlədiyimi? Necə əsil cinayət örtmasını edib 70 esir içəri soxduğumu? Mən eləmişəm onu. Mən sizə ölümə dükkar eləmişəm. Mən oğraş. Mən eləmişəm. Amma belə olmağını istəməzdim. Vallahi istəməzdim. Hər birimiz xidmətə gələndə öz ideyalarımıza sadiq olmağa and içmişdik. Formanı ilk dəfə giyinəndə gurur hissi duyurdum. Zabitin hörməti onun şərəfi ilə ölçülür. Amma mən bunu eləyə bilmədim. Eləyə bilmədim. Bütün həyatıma pox qoydum. Öz şərəfi naminə ölməyə bacarmayan insan yalnız şərəfsizliyə layiqdir. İnsanlar hər zaman həqiqət axtarır. Amma bəzən həqiqəti tapanda onun çox acı olduğunu görürük. O zaman bu acını örtmək üçün yalan yaranır. Susduq, onun sirrini açıqlamadıq. Sanki heç nə olmamış kimi. Çünki bəzən həqiqət yersiz olur.